Alimlərin apardığı araşdırmaların nəticəsinə əsasən, koronavirusdan ölen şəxslərin təxminən 32%-də kəskin böyrək çatışmazlığı aşkar olunub. Reportun məlumatına görə, bunu Səhiyyə Nazirliyinin mütəxəssisi, Azərbaycan Tibb Universitetinin Uroloji kafedrasının doktoranti Aras İbrahimov deyib. O qeyd edib ki, 3-10% xəstələrdə isə xroniki böyrək çatışmazlığı vədi alınır. Stat. COVID-19-un mənfi təsirlərindən biri də sonsuzluğa səbəb olmasıdır. Bu da öz təsdiqini tapıb. Koronavirus infeksiyası ağciyərlər, ürək-lənaşı, böyrəyə ciddi ziyan vurur. İbrahimov həmçinin uroloji xəstəliklərdən əziyyət çəkən şəxslərin peyvənd olunub-olunmaması məsələsinə də aydınlıq gətirib. Start. Uroloji xəstəliklərin kəskin dövründə vaksin vurulması məsləhət deyil. Çünki peyvəndin vurulduğu dövrdə geri dönüş çapı ala bilmərik. Odur ki, müalicə müddəti bitdikdən sonra peyvənd vurula bilər. Bundan başqa, qan xəstəliyi olan xəstələrə də peyvənd vurulması tövsiyə edilmir. Yerdə qalan uroloji xəstələrin peyvənd vurdurması əksinə daha da xeyirlidir. Böyrək köçürülən xəstə əməliyyatdan 6 ay sonra peyvənd vurdura bilər, deyə Araz İbrahimov bildirir.